Həmin vaxt mən tələbə idim. 23 yaşım var idi. Gecə saat 3-ün yarısında təqribən yaralandım. Sovet ordusunun əskərləri tərəfindən gülləbaran olunduq və sağ ayağımdan güllə yarası aldım. Hal-hazırda da həmin güllə mənim sağ ayağımda sümüydədir. Və təbii ki, biz Sovet vətəndaşı olduğumuza görə qətiyyən inanmırdıq ki, Sovet ordusu öz xalqını gülləbaran eləsin. Amma bu belə olmadı. Dəfələrlə bizim üstümüzə hücum etdilər. O vaxta qədər inanmadım ki, yanımdakı adam alnından güllə yarası alıb keçindi. Və bir neçə dəqiqədən sonra bizə köməyə gələn bir zil maşını da onlar gülləbaran elədilər. Və nəhayət, biz Rus qoşunlarından sinə-sinəyə çox gəldik. Artıq bizdə qorxu hissi çıxıb getmişdi. Və mən həkimə xahiş elədim ki, mənim ayağımı bağlasın. Mən təzədən gidib orada kifayət qədər adamlarımız var, onlara kömək etmək istəyirəm, amma yəqin artıq gec idi. Səhərdən sonra, səhərisi gün, yəni 20 yanvar günü artıq Sovet qoşunları bizim yatdığımız xəstəxanaya hücum elədilər ki, həmin xəstələri biz onlara verək. Və təbii ki, burada bir şeyi də xatırlatmaq istəyirəm. Həmin dövrdə ikinci mərtəbədə erməni ailələri yığılmışdı ora. Həmin dövrdə Azərbaycan polisləri, onda milis deyirdi, onlar qoruyurdular həmin müddət. Deməli, dənizə tökülmüş adamlarımız vardı. O bir yax, dedim ki, hələ 20 yanvar metrosunun yanında yəni yaralanmış, yaxud ölmüş adamları, xüsusi maşınları var idi onların. O maşınlara yığıb və sonra o yaralılardan, o itkinlərdən bizim xəbərimiz olmadı. Hara apardılar? Rus və o əskərləri mən nəyin təsəvvür eləmək istəyirəm? Biz özümüz də əskər olmuşuq. Rus əskəri olmuşuq. Əskər adətən cavan olur. Amma oradakı əskərlərin 40, 45, 35 yaşında saqqallı əskərlər idi. Amma Sovet əskəri heç vaxt saqqallı olmayıb. Yaşdan böyük. Bəzilərin biz istəyirdik ki, bu rus dilində danışmır, tamam başqa bir dildə danışır. Burada bir uğur da vardı ki, onun səhərisi gündə inanın ki, xalq o qədər ayağa qalxmışdı, o qədər bir yerdə birləşmişdi ki, artıq deməli tanklarla Bakı şəhərini bütün zəbt eləmişdilər. Amma bir dənə də kişi, bir dənə də qadın heç ondan qorxmurdu. Həm onlar gəlmişdi öz qəhrəman oğullarını qorumağa, onlara dəstək olmağa ki, axır deməli Rus silahlı qüvvələri ölkənin bu qədər xalqın bir yerdə gördüyünü görəndən sonra başa düşdü ki, biz uduzmuşuq. Bu xalqı devirmək olmaz, bu xalqı əzmək mümkün deyil. Əgər dövlət də xalqın yanında olsaydı, inanın ki, daha böyük qələbələr qazana biləcəkdik. Bizim ən böyük zəif cəhətimiz o idi. Heç olmasa 90-cı il 20 yanvar gecəsi gəlib camaata demədilər ki, qayıdın, gedin, Rus qoşunları dəvət olunub sizi qıracaqdır. Və bir keçid eləmək istəyirəm. 90-cı ilin hadisələri sanki bu günə qədər davam edir. Xalq öz hökumətini qurmaq istəyirdi. Sonra nələri itirdi? Biz Qarabağımızı itirdik. 2020-ci ilin 27 sentyabrın yadımıza salmaq istəyirik, çünki biz o günləri yaşayırıq. Bizim müzəffər ordumuz, dövlətimiz, rəhbərliyimiz, xalqımız bütöv bir yumruq şəklində birləşdi. Prezidentimizin deyildiyi kimi dəmir yumruq. Bax, bununla onun fərqi o idi ki, burada xalq dövlət birliyi var idi, amma 90-cı ildə dövlət xalqın yanında olmadı. Bu bizim uğurumuz oldu. 90-cı ildə biz bir il sevindik, baxmayaraq ki, kifayət qədər biz şəhid verdik. Amma şəhidlərdən sonra biz qələbə qazandıq. Ancaq biz bir il onun sevincini yaşaya bilmədik, Qarabağımızı itirdik. Ta o vaxta kimi 27 sentyabrdan bir dirçəliş yarandı, bir birlik yarandı, xalq dövlət birliyi yarandı və xalqımız, qəhrəman əskərlərimiz, müzəffər ordumuz Qarabağımızı geri aldı. Bu bizim uğurumuz idi, bu bizim qələbəmiz idi. Və nəhayət üzümüz gülür. Düzdür, kifayət qədər biz şəhid vermişik. Allah onları qəni-qəni rəhmət eləsin. Qəni-qəni rəhmət eləsin ki, biz onların hesabına, əskərlərimizin hesabına, dövlətimizin, xalqımızın hesabına nəhayət ki, öz torpaqlarımızı geri aldıq.